Axşamınız xeyir olsun. Aktual TV-də aktual xəbərlər buraxılışını təqdim edirik. Studiyada sizinlə mənəm, Natella Əlləzova. 11 fevral Marneoli'də baş vermiş qanlı hadisənin qurbanının vəziyyəti hələ də ağır olaraq qalmaqdadır. Belə ki, öz dostu tərəfindən boğazından soyuq silahla xəsarət alan Rafiq Məmmədov hələ də reanimasiya şöbəsindədir. Kanalımıza verilən məlumata görə 36 yaşlı kişinin vəziyyəti olduqca ağırdır. 11 fevral akşam saatlerinde Marneoli'nin mərkəzində yerleşen Donbit Köhnə Ticaret Mərkəzinin birinci mərtəbəsində yerleşen Bərbərxanada iki dost arasında karşı durma baş verib. Sərxoş olan iki dost arasında öncə sözlü mübahisə baş verir. Ardından isə 40 yaşlı Bərbər Elşad Əmiraslanov dostu 30 yaşlı Rafiq Məmmədovun boğazına ülgüclə xəsarətlər yetirir. Yaralı vəziyyətdə qanlar içində Rafiq Məmmədov yaxınlıqdakı Cehospital klinikasına özünü güclə çatdırır. Hadisənin tam təfərrüatları bu mərhələdə məlum olmasa da, əldə etdiyimiz ilkin məlumatlara görə Elşad Əmiraslanov və Rafiq Məmmədov aralarında mübahisə baş vermədən əvvəl Bərbərxanada pivə içirlərmiş və bir müddət sonra sərxoş olan iki dost arasında sözlü mübahisə yaranır. Sözlü mübahisə baş verdiyi vaxt isə Elşad Əmiraslanov ülgücü dostunun boğazını çəkir. Həkimlərin ilkin müdaxiləsindən sonra əməliyyata alınan Rafiq Məmmədov hələ də reanimasiya şöbəsində olduğu bildirilib. Cehospital klinikasının menedjeri Tata Şengeliya Aktual TV-yə açıqlamasında bildirib ki, Rafiq Məmmədovun vəziyyəti olduqca ağırdır. Vəziyyəti olduqca ağırdır. Hazırda suni tənəffüs cihazına qoşulub. Qanlı hadisənin törədicisi 40 yaşlı Bərbər Elşad Əmiraslanov özü polisə təslim olub. Türkiyədə baş verən zəlzələlərdə zərər çəkənlərə Gürcüstanın müxtəlif bölgələrindən yardımlar davam etməkdədir. Bolnisi rayonunun Çolayır kəndində yerli sakinlər tərəfindən toplanan bir tır yardım Türkiyəyə bugün uğurlanıb. Fevralın 6-sında ocağı Türkiyənin Kahramanmaraş şəhərinin Pazarcıq rayonu olan 7,7 magnitudalı və 9 saat sonra episentri eyni şəhərin Elbistan rayonu olan 7,6 magnitudalı 2 zəlzələnin törətdiyi fəsadlar milyonlarla Türkiyə vətəndaşına təsir edib. Türkiyədə baş vermiş güclü yeraltı təkanlardan sonra bu ölkəyə demək olar ki, dünyanın dörd bir tərəfindən insanlar yardım əlini uzadır. O cümlədən Gürcüstanda. Bugün Çolayır sakinləri topladıqları müxtəlif ərzaqlar, geyim əşyaları, yorğan döşək, isticilər və materialları yük daşıyıcı maşınına yükləyərək Türkiyəyə doğru uğurlayıblar. Gürcüstanın Borçalı bölgəsində yaşayan türklər hər elimizdə, hər kənddə yardım kampaniyası yaranmışdı. O cümlədən Çolayır kəndi, Balamuğanlı kəndi, Arxılı kəndlərdə. Biz bu yardımları toplamırıq. Yəni, cəmaatın özü təşəbbüs göstərir, cəmaatın kənd əhalisinin özü müraciət edir. Allah razı olsun, sağ olsun hamısı. Burada bizim həmrəyliyimiz, bu çətin gündə bizim birliyimiz ürəyəçandır və fərqi yoxdur. Burada biz, siz, o kənd, xeyr, biz hamımız bir-birimizdən sıx əlaqə saxlayırıq. Demək, toplanan əşyaları bir maşına tez bir zamanda yüklüb yola salmaq istəyirik ki, əsas bizim məqsədimiz orada yaralı qardaşlara kömək çatdırmaq. Çolayır sakinləri eyni zamanda topladıqları yardım materialları ilə yanaşı da Türkiyəyə 40 min lari nəqd vəsait götürüblər. Bundan əlavə, Türkiyədə baş vermiş güclü zəlzələlərdən sonra zərər çəkənlərə yardım məqsədi ilə Aktual Media, Aktualca Xəbər Portalı və Həzrəti İmam Əli Əleyhissalam Xeyriyyə Fondunun təşkilatçılığı və xeyirsevər insanların dəstəyi ilə bu ölkəyə bir tır yardım göndərilib. Marneolinin mərkəzi Həzrəti İmam Əli Əleyhissalam məsidinin qarşısından hərəkət edən tır artıq Türkiyədə baş vermiş zəlzələdən əziyyət çəkən insanlara çatdığı məlum olub. Daha bir tır yardım isə 12 fevral tarixində Marneolinin Qızıl Hacılı kəndindən Türkiyəyə doğru hərəkət edib. Belə ki, Qızıl Hacılı və ətraf kənd sakinləri, xeyriyyəçi və iş adamları Türkiyədə zəlzələdə əziyyət çəkən insanlara lazım olan materialları alaraq və toplayaraq bu ölkənin zəlzələ ocaqları olan şəhərlərini göndəriblər. Biz artıq ilk tırımızı yükləyərək bugün Türkiyəyə yola salırıq. Mən dəstək kampaniyasında iştirak edən hər kəsə öz dərin təşəkkürümü bildirirəm. Türkiyədə baş verən zəlzələ nəticəsində zərər çəkən insanlar bizim göndərdiyimiz əşyalardan istifadə edəcəklər. Müxtəlif əşyalar göndərilir, müxtəlif qida məhsulları göndərilir, paltarlar göndərilir. Hər biri yenidir, istifadə olunmayıbdır və
İnşallah orada olan insanlar bundan yararlanabilir. Millet vəkili bildirib ki, yaxın vaxtlarda Türkiyəyə daha bir tır yardım göndəriləcək. Yaxın günlərdə ikinci tırımız da yola düşəcək, onun üzərində də çalışırıq və əlimizdən gələn qədər orada olan əhaliyə dəstək olacaq. Eləcə də Gürcüstanın baş naziri İraqli Qaribaşvilinin sərəncəmi ilə Türkiyəyə ayrılan 1 milyon lari humanitar yardım çərçivəsində materialların toplanılmasına başlanıb. Bakuryanidə fevralın 16-dan martın 5-nədək davam edəcək beynəlxalq xizək çempionatı üçün yaradılmış suni qarqurma sistemi və suni su anbarları ilə tanış olub. Çempionat üçün xüsusi olaraq yaradılmış infrastruktur haqqında məlumat alıb. Daha sonra kameralar qarşısına keçən baş nazir İraqli Qaribaşvili mətbuata açıqlama verib. Baş nazir müsahibəsində eyni zamanda təkrar Türkiyə prezidenti Rəcəb Tayyip Erdoğana baş sağlığı verib. Türk xalqına maksimum dəstək vermək lazımdır, deyən hökumət başçısı bildirib ki, bazar ertəsi və çərşənbə axşamı Gürcüstandan böyük həcmdə Türkiyəyə humanitar yardım göndəriləcək. Türkiyədə baş vermiş hadisə dəhşətli faciədir. Dost qardaş xalqımıza, Türk xalqına və Türkiyə prezidenti cənab Erdoğana bir daha baş sağlığı verirəm. Biz Türk xalqına maksimum dəstək verməliyik. Mən artıq müvafiq qurumlara bununla bağlı göstəriş vermişəm və humanitar yükün göndərilməsi üçün hazırlıqlara başlamışıq. Bu məqsədlə biz 1 milyon lari ayırdıq. Hökumətlə yanaşı, özəl sektor, parlament və digər qurumlar da səfərbər olunub. Biz Türk xalqına maksimum dəstək verməliyik. Bir daha baş sağlığı verir. Yaralılara güc və şəfa diləyirəm, söyləyib Başnazir İraqli Qaribaşvili. Qeyd edək ki, son məlumatlara görə Türkiyədə zəlzələ nəticəsində həlak olanların sayı 31.643 nəfəri çatıb. Təbii fəlakət nəticəsində 80.278 nəfər yaralanıb. Türkiyədəki güclü zəlzələnin baş verdiyi bölgələrindən biri də Adıyaman şəhəridir. Adıyaman şəhərindəki 44 yaşayış binasının podratçısı olan Tütülük Gürcüstana qaçmaq istəyərkən yaxalanıblar. Türkiyədəki zəlzələ nəticəsində Adıyaman şəhərində dağılan bir çox binanın podratçısı olduqları müəyyən edilən Yavuz Karakuş və Sevilay Karakuş Gürcüstana qaçmaq istəyərkən İstanbul havalimanında yaxalanıb. Məlumata görə onlar havalimanının beynəlxalq terminalında şəxsiyyətin yoxlanılması zamanı saxlanılıb. Şübhəlilərin üzərindən 16.000 dollar və 20.000 Türk lirəsi nağd pul tapılıb. Türkiyə hüquq mühafizə orqanları əməkdaşları tərəfindən tibbi müayinəyə aparılarkən 44 yaşayış binasının podratçısı Yavuz Karakuş vicdanının rahat olduğunu söyləyib. Vicdanınız rahatmı? Vicdanım rahat. Qeyd edək ki, Türkiyədə zəlzələ nəticəsində uçan binalarda aşkarlanan tikinti qüsurları ilə bağlı ölkənin Ədliyyə Nazirliyi hərəkətə keçib. Türkiyə mətbuatının yaydığı məlumatlara görə bununla bağlı açılan istintaq nəticəsində bugünə qədər 200-ə qədər şəxs, biznesmen, pudratçı saxlanılıb. Marneuli bələdiyyəsinin Sadaqlı kəndində 500 min lari dəyərindəki suvarma layihəsinin işləri davam edir. Marneuli bələdiyyəsinin Sadaqlı kəndində yeni suvarma sisteminin magistral kanalında reabilitasiya işləri davam edir. Dəyəri 500 min lari olan layihə magistral kanalda su kəmərinin reabilitasiyası, qəzalı su axınının, söndürmə quyusunun, boru kəmərinin və qabion divarların təşkilini nəzərdə tutur. Ötən ilin sentyabr ayından başlayan layihənin irrigasiya sisteminin reabilitasiya və tikinti prosesi ilə yerindəcə Marneuli Meri Kənan Ömərov, Parlamentin Marneuli və Qardabani üzrə majoritar deputatı Zaur Darğalı, Marneuli Bələdiyyə Məclisinin sədri Amiran Giyorqadze və MMC Georgian Amelioration-ın baş direktoru Tengiz Nasaridze tanış olublar. Marneuli Meriyasının verdiyi məlumata görə, Sadaqlı kəndində söz gedən layihə çərçivəsində görülən işlər suvarma sisteminin düzgün işləməsini təmin edəcək və nəticədə Marneuli Bələdiyyəsi ərazisində kənd təsərrüfatı təyinatlı sahələr fasiləsiz suvarılacaq. Marneuli Meri Kənan Ömərov bildirib ki, Marneuli Bələdiyyəsinin Sadaqlı kəndindəki suvarma kanalında bərpa işləri fəal şəkildə davam edir. Söz gedən layihə daha çox torpaq sahəsinin suvarılmasına kömək edəcəkdir. Demək olar ki, hər şeyin qiymətinin bahalaşdığı bir vaxtda ölkənin ən böyük ticarət mərkəzi olan Lilo Mall rəhbərliyi parkinq qiymətlərinin artırılacağını elan edib.
Bu il mart ayının 1-dən Gürcüstanın ən böyük ticarət mərkəzi Lilo Mall ərazisində parking ödənişi 3 lari əvəzinə 5 lari olacaq. Bu barədə Lilo Mall rəhbərliyi qərar qəbul edib. Belə ki, artıq bununla bağlı üstəlik ticarət mərkəzinin ərazisində elan bannerdə yerləşdirilib. Sözü gedən ticarət mərkəzinin rəhbəri Georgi Qvaratskheliya yerli mətbuata müsahibəsində bildirib. Lilo Mall'da infrastruktur islahatları qaydaya salınır. Ha belə hər şeyin qiyməti bağlaşıb. Buna əsasən də dayanacaqda istifadə etmək dəyəri də artır. Biz dayanacağı, eləcə də infrastrukturu nizama salmağa başlayırıq. Hər şey bağlaşıb. Ona görə də məcburən dayanacaqda avtomobili saxlama qiyməti də artır. Belə ki, bugünə çatdıracaqlarımız bu qədər idi. Sağ olun, sağlıqla qalın.